Hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, bax belə ikinci qarına təzə doğmuş düyə satılır. Balası da dişidir. Axşam səhəri 18-19 litr süd verən maldır. Buyurun, baxın. Kim almaq istəsə, qardaşımızın əlaqə nömrəsini yerləşdirəcəm. Əlaqə saxlayıb soruşa bilər. Qiyməti də 2600 manat. 2600 manat ikinci qarına düyədir. Maşallah, caydaq düyədir. Yəni belə görkəmli maldır, yekəm aldı. Buyurun, baxın özünüzdə. Kim almaq istəsə, qardaşla əlaqə saxlaya bilər. Aha, aha.